İradə xanım, sabahınız xeyirli olsun. Xeyirli olsun sizə qurban, eşidirəm sizi. İradə xanım. Bəli. Hansı rəng geyimlərə üstünlük verirsiniz? Mən ən çox qara, bir də göy sini rəngini, çoxlu sini. Sevirsiniz bu rəngləri? Mavi rəngi. Bəli. Və siz nə rəng geyinsə sizə yaraşar, biz əminik. Beləliklə ilk sualımızı verək bizim iştirakçımıza. İradə xanım, ilk sualınızı səsləndirirəm. Səsləndirin, o qızım. Qarbova lətifələri hansı, Qabrova lətifələri hansı ölkəyə aiddir? Bolqarıstana. Necə? Bolqarıstan. Bolqarıstan tamamilə doğrudur və ikinci sualımızı səsləndirəksə təbrik edirik. Birinci suala doğru cavab veririz. Azərbaycan Dövlət Mahnı Teatrının yaradıcısı kimdir? Bu sualı biləcəksiniz. Rəşid Beykudov. Tamamilə doğrudur, başqa cavabını bilməzdir. Dövlət Mahnı Teatrı da onun adını daşıyır. Təbrik edirik İradə xanım sizi. Siz bizdən Parksin Makina Teatrlar Şəbəkəsindən 2 nəfərlik bilet əldə etdiniz. Ayın sonuna can keçərlidir, yaxınlaşıb götürə bilərsiniz. Və elə rahat həftə sonu istədiyiniz müəyyən bir gündə gedib istədiyiniz filmi baxa bilərsiniz. Və geri gəlmişkən ikinci günlər, həftənin ikinci günləri qiymətləri, yəni biletlərin qiymətləri yarı qiyməti olur, təkcə həftə sonları deyil. Elə həftənin ikinci günündə ailənizlə gedib istədiyiniz filmi izləyə bilərsiniz. Məsəl üçün Avatarın ikinci, Avatar 2 gəlib, Su yolu, səhv eləmirəmsə adı elə, Suyun yolu. Bu filmi də gedib izləyə bilərsiniz tamaşaçılar.